Şuşada 27 sentyabrda anım günü qeyd olunacaq. Əvvəlcə Şuşadakı məscidlərdə Quran oxunub ibadət ediləcək. Daha sonra isə saat 12-də şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad olunacaq. Şəhərin bilirsiniz ki, mədəniyyət paytaxtı olduğuna görə onun əsas görkəmi olan tarixi mədəni irsinin qorunması yolunda onun demək yəni şəhərin tarixi mahiyyətini əks etdirən abidələrin bərpası burada yoxdur. Bir neçə abidə artıq bərpa olunub. Bilirsiniz ki, möhtərəm cənab prezident tərəfindən də onların açılışı olmuşdur. İlkin mərhələdə də qarşımızda gələn aylar ərzində 15-ə yaxın abidənin layihə planları artıq istiqləri təsdiq olunur və onları biz icraçı şirkətlərlə birlikdə və qoruq rəhbərliyi ilə birlikdə bunların həyata keçirilməsinə başlayacaq.